Salam, hər vaxtınız xeyir, kanalıma xoş gəlmişsiniz. Bugün sizlərlə heç bir kanalda rast gəlmədiyiniz çox-çox dadlı, yup-yumuşaq, ağızda əriyən umacılı peçenya resepti paylaşacağım. Xəmirini hazırlamaq üçün yoğurma qabına 5 stəkan ələnmiş un əlavə edirəm. Üzərinə 1 stəkan şəkər tozu əlavə edib un ilə qarışdırdım. Üzərinə 1 stəkan otaq temperaturunda olan duru yağı 2 dəfə olmaqla əlavə edib əlimlə umac hazırlayacağım. Kütləni bu şəkildə əlimlə qarışdıraraq umac hazırladım. Hazırladığım umacdan peçenyələrin üzəri üçün 1 stəkan ayırıb kənara qoyuram. Qalan kütlənin ortasını yuva formasında açıb 3 ədəd yumurta, 1 stəkan qatıq, əlavə olaraq 1 stəkan şəkər tozu və kənarlarına 1 paket qabartma tozu əlavə edirəm. Çırpıcı ilə əvvəlcə ortadakı ərzaqları qarışdırdım, daha sonra kənarına yavaş-yavaş qarışdıraraq sıyıq bir xəmir əldə edəcəm. Yaxşı qarışdırmaq lazımdır ki, içində un topaqları qalmasın. Gördüyünüz kimi xəmir olduqca sıyıqdır və üzərinə 1 stəkan əlavə olaraq un tökdüm. Bu dəfə əlimlə qarışdırdım. Yapışqan bir xəmir əldə olunmalıdır. Əlinizə yapışacaq, bu da normaldır. Qətiyyən un qalmayacaq şəkildə xəmiri yoğurdum. Əlimi təmizləyib, xəmirin üzərinə streç film örtərək soyuducuda 45 dəqiqə 1 saat ərzində dincəldəcəm. 45 dəqiqə keçdi, xəmir biraz daha bərkiyib. Ələ artıq o qədər də yapışmır. Üzəri üçün ayırdığım umacı geniş bir qaba boşaltdım. Əlavə olaraq əlimi yağlamaq üçün duru yağdan istifadə edəcəm. Peçenyələri hazırlamaq üçün əlimi hər dəfə çox az yağa bulayıb, xəmirdən təxminən qoz böyüklüyündə qopardıram. Və əlimdə fırladaraq yumru forma verdim. Forma verdiyim peçenyələrin sadəcə üst hissəsini umaca bulayıb, yağlı kağız sərdiyim soba listinə qoydum. Bu şəkildə xəmir bitənə qədər davam edirəm. Qeyd edim ki, hazırladığım peçenyələr bir listə yerləşməyəcək, 2 dəfə olmaqla bişirəcəm. Xəmir bişərkən qabaracağı və yayılacağı üçün listə aralıqlı məsafələrdə qoydum və əvvəlcədən qızdırdığım 200 dərəcəli sobada altı üst rejimdə orta hissəsinə yerləşdirməklə təxminən 12-15 dəqiqə ərzində bişirirəm. Bişmə vaxtı hər zaman dediyim kimi sobanıza görə dəyişə bilər. Altı qızaranda artıq sobadan çıxardım. Gördüyünüz kimi üzərinə hansı hissəsi ki umancılıdır, həmin hissə qızarmayıb, sadəcə kənarları çox az qızarıb. Yəni, bişdiyini bilmək üçün üzərinin qızarmağını gözləməyin, umaclı olduğu üçün üstü qızarmayacaq. Çox-çox dadlı alınır, olduqca bərəkətlidir, yumuşaqdır. Qaldıqca öz yumuşaqlığını itirmir, ağzı bağlı qabda saxlaya bilərsiniz. Bölərək içini də sizə göstərim. Bu peçenyələri umaclı piroq reseptinə əsasən hazırladım və çox bəyəndim. İnşallah siz də hazırlayıb gözəl nəticələrinizi mənimlə rəylər bölməsində paylaşarsınız. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Video haqqında fikirlərinizi, suallarınızı səbirsizliklə gözləyəcəm. İzlədiyiniz üçün çox təşəkkür edirəm. Gələcək videolarımda təkrar görüşmək diləyilə. Sağ olun, Allaha əmanət olun.